Zaqatalada eyni it bir gündə 7 nəfərə xəsarət yetirib. Hadisə bugün gün orta saatlarında Zaqatala bazarı yaxınlığında baş verib. 7 nəfərə xəsarət yetirən it sakinlər tərəfindən öldürülüb. Xəsarət alan şəxslər Zaqatala rayon mərkəzi xəstəxanasına müraciət ediblər. Zaqatala sakinləri olan 53 yaşlı Aydın Didirov, 57 yaşlı Mohmat Amahov, 69 yaşlı Zəkəriyə Kərimov, 57 yaşlı Gülistan İsmayılova və daha 3 nəfərə xəstəxanada lazımi tibbi yardım göstərilib, quduzluq əleyhinə vaksin vurulduqdan sonra evə buraxılıblar. Mən səhər duranda bura qapıya çıxdım, gördüm mənim dayı oğlu var qapıda. Mən telefonla danışırdım. Gördüm dayı oğlunun üstünə it hücum elədi. Mən də telefonu tez yerə qoyub dedim dayı oğlu gəlirəm kömək edəcəm sənə. Gəldim, gördüm onu yıxıb üstünə hücum edib. İt əlimdən dişlədi. Əlimdən dişləyəndən sonra bir neçə təpik vurandan sonra it qaçdı başqa bir tərəfə. Qardaşım bu işə getməkdə aydına gözdən, oradan düşüb bunun üstünə. 6-7 yerə ayağına düşdüyüb, 2 yerə qoluna düşdüyüb. Ha qardaşım, bütün cırıq-cırıq da ayaqdadır. Oradan, bunlardan qutarıb gedib oraya aşağıda Matyev İsmailiyan var biri, ona düşdüyüb. Oradan gedib Çəsoğuda, 4 nəfərə də oradan düşdüyüb o. Malqaraya baxırdı, biri gördüyü yolda haki qopdu qonşuların. Baxdı ki, itlə tartışırlar. İtdəki 2 nəfəri zədələyib. Düz uşaqlar da səhər-səhər məktəbə gələn vaxt idi, səhər saat 9, 9-un yarı olardı belə. Ancaq çox təhlükəlidir, belə itlər çoxdur burada. Ancaq nəzarət edən baxan yoxdur. Qeyd edək ki, son zamanlar Zaqatala şəhəri və rayonun digər yaşayış məntəqələrində sahibsiz itlər çoxalıb. Rayon Mərkəzi Xəstəxanasından verilən məlumata görə it dişləmələri ilə bağlı xəstəxanaya müraciətlərin sayı da artıb. Gülgəz Mustafayeva, Vüsali Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.